Evladı ömürlük epilepsiya xəstəsi olan Valide Hüseynova 50-in təyini mərkəzi qarşısında kanalımıza müsahibə verib. O bildirir ki, daha öncələrdə bu məsələ ilə bağlı sözü gedən mərkəzdə olub. Təkidləri nəticəsində oğlunun əyani yoxlanması zamanı doğrudan da xəstə olduğu təyin edilsə də, həkim tərəfindən sənədləri işlənmədiyi üçün ailə hələ də 50-yə görə aylık müavinət ala bilmir. Maddi durumlarının ürəkaçan olmadığını bildirən ana xəstə övladını evdə tək buraxmaq məcburiyyətində olduğunu, lakin dəfələrlə müraciət etməsinə baxmayaraq qəbul edilmədiyini qeyd edir. Daha ətraflı video reportajda. Qaradağ rayonunun Qobustan qəsəbəsindənəm. Hüseynova validə İzzət qızı. Anadan gəlmə epilepsiya xəstəsi övladımdır. Yusif Məmmədov, İlqar oğlu. Hər dəfə də balinisalarda ondan dərmanları yenə həmin vəziyyətdədir. Ömürlü epilepsiya xəstəsidir. Yalnız sadəcə burada dekabrın 20-sindən pensiyası dayandırdığına görə epigilizləri təqdim elədim, onlar hamısı atqaz gəldi. Sonra mən nazirliyə müraciət elədim çəkilişinə, əyanı komissiya istədim uşağa. Əyanı komissiyadan sonra uşaq ağır dərəcəli epilepsiya çıxdı. Yəni götürüblər sənədləri də epigilizi də sadəcə bir dənə qəbul etmirlər. Kompüterə vurmurlar. Nə səbəbə vurmaqlarını da bilmirəm mən. Hər gündə mən buradayım, hər gün. Mən kasıb adam, uşağım xəstə. Hər gün mən burada nə edirəm ki, vurun getsin də onu. Sadəcə bu əyanı komissiyanı vurmurlar kompüterə. Mən dekabrın haradasa, dekabr yanvarın 15-dən gəlirəm, gedirəm. Gəlirəm, gedirəm. Atqazda uçaqdan gəlibdi. Bu qədər insanı bura vurmazlar axı. Mənim övladım xəstədir. O xəstə uşağı mən qoyub hər gün bura gələ bilmirəm. Mən müraciət eləyirəm burdan dövlətimə, prezidentimə, Mehriban xanıma. Nə olar, bizə köməklik eləsin. Nə olar, bu əlilləri yerdən götürsün, bu xəstələrə köməklik eləsin. Belə olmaz, hamısı kasıb küsubdur, hamısı. Hansının varlığı uşağı burada olar? Heç vaxt ola bilməz. Hamısı kasıb küsubdur. Mən belə olmaz axı, belə mən üzümü tuturam Mehriban xanıma. Nə olar, qurban olun, bu bizə köməkli gəlir. Bir dövlətdən bir qurum ayrılsın, burada baxan yoxdur, heç kəsin qəbul edən yoxdur. İndi də, indi buraxmırlar içəri, çıxardırlar çölə, çıxın gedin. Gedin gəlin, gedin gəlin. Hörmətli prezidentim, onu biz Ali baş komandamıza, ondan qalib ölkəyik biz axı. Biz qələbəli üçün, biz belə olmazıq, bu vətəndaş bu yerə gəlib çıxmaz. Bu yerə bu vətəndaşdan gəlib çıxa bilməz. Bu qədər kağızların uşağın vura bilməz də sənətlərin içəri. Nə qədər gəlib getmək olar, nə qədər? Allah belasın versin, bunu belə eləyəni. Heç bir heç qurum baxmır, heç qurum baxmır bu ölkəyə. Yəni belə bizim bu səsimiz prezidentə çatır axı. Çatıraq qurban olaram, nə olar, bu əradan qaldır da əlilləri, nə olar, sizə qurban olun. Belə olmaz, axı, əyanı komissiya demək nədir? Nə demək istəyirlər, mən harada gedim uşağı keçirdim bir də? Başqa xarici ölkədən keçirdim, epigiliz oradan gətirim, olmaz axı belə. Mən əyanı komissiya buradan aid elədiniz, keçirtmişəm. Sadəcə niyə vurmursan mənim uşağımı kağızların kompüterə, niyə pensiya təyin eləmirsən? Pensiyanı təyin edin, mən uşağımın dərman pullarını alıq. Belə olmaz, belə olmaz. Haradan alırsınız dərman pullarını hal-hazır? Heç nə yoldaşın fəhlədir. Yoldaşın fəhlədir. Fəhlə pulum mən ona verim, uşaq büyüdüm, uşaq saxlayım. Belə olmaz, axı bu kəsim küsubun başını kəsmək olmaz. Hər gün mən bura gəlirəm, dekabrın, yanvarın 15-dən, dekabrın da 20-sindən kəsilibdir. Mən buradan əl çəkmirəm. Yəni komissiyadan keçirtdilər. Məmməd doktor keçirdi ki, ömürlü epilepsiya xəstəsidir. Amma sadəcə vurmur bunu kompüterə. Vursun, mənim dərman pulum təyin olunsun. Belə olmaz axı, bu niyə gecikdirir? Gecikdirmək o deməkdir, büdcəyə pul yığılır. Heç vaxt onu Allah götürməz axı. Allah onu qəbul eləməz, o xəstə uşağı da axı. Xəstələrin pulunu kimsə yesə qəbul edər onu, heç vaxt eləməz. Heç vaxt eləməz, nə qədər gedib gəlirəm, nə qədər. Hamısı uşağın kağızlarıdır xanım. Hamısı əyəni komissiyada da baxıblar. Medeyra xəstəxanasının uçotundadır da, nervoloji balinisəsinin uçotundadır da. Aparmadığım yerlər qalmayıbdır. Uşağım mənim ömürlü xəstədir. Yəni bu sağalası xəstəlik deyil. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.